Xoş gördük değerli izleyiciler. Azim Forum'un bugünkü qonağı Məmmədov Erşən Əsgəroğludur. Erşən müəllim, salamlayırıq sizi. Aleyküm salam, hoşçakalın sizden. Erşən müəllimin şikayeti oğlunun qanunsuz olarak işten çıxarılması ile bağlıdır. Erşən müəllim iddia edir ki, onun oğlu Məmmədov Toğrul Erşən oğlu Fövqəladə Hallar Nazirinin xüsusi riskli ixlas etmə xidmətinin zabitidir və onu heç bir əsas olmadan qərəzli şəkildə işdən azad ediblər. Biz bu məsələlərə Erşən müəllimin özündən aydınlıq gətirəcəyik. Şəhəti deyir ki, onda çox sensasiyon faktlar var, oğlunun işdən azad olması məhz bu məsələlərlə bağlıdır. Erşən müəllim, oğlunuzun niyə işdən azad edib və narazılığınız nə ilə bağlıdır? Mənim adam, ilk öncə bildirim ki, mənim oğlum 17-24-cü ayda xidmət elədi Suraxanov rayon ərazisində. Suraxanov rayon ərazisində Fövqəladə Hallar Nazirliyinin 3 qurumu, oğlunun rəhbəri elədiyi qurumun Çevik Xilas Etmə İdarəsi, Suraxanov rayonun Yanğına Mühafizə İdarəsi və Suraxanov rayonun Yanğına Nəzarət İdarəsi 3 nazirliyin qurumu bir inzibati binədə yerləşir. Xidmət apardığı dövr ərzində görür ki, Yanğına Mühafizə hissəsinin rəisi Polkovnik Vüqar İsmailov tabelində olan aşağı rütbəli çavuş və gizir heyətlərindən şəxsi heyətin, zabitlərinin, yuxarı vəzifələrin maşınlarını aşağı işçilərə yudurdur. Bunu həmin həyətdə başlayır. Bəli, həmin binanın inzibati həyətində bununla da bağlı oğlum kameradan bütün foto şəkilləri sübut dəlil üçün çıxardıbdı. Sübut üçün. Bununla bağlı öz iradını Cənab Polkovnik Vüqar İsmailova bildirir, bir əməkdaş kimi. Vüqar İsmailov ona qısa və çətin cavab verir ki, get sən öz işinlə məşğul ol. Bunun ən oğlunu barışmaz hala gətirən, ən narahat edən məsələ oldu ki, bu aşağılayıcı işlərə cəlb olunanların əməkdaşlarının arasında vətən müharibəsi iştirakçısı Çavuş Əliyev Seyhun Əmmər oğludur. Cənab Prezident tərəfindən 7 medallarla təltif olunmuş bir əməkdaşdır. Müraciətində bildirib ki, Cənab Polkovnik, Cənab Nazir bunları işə qəbul edibdir ki, bunlar sakit, rahat bir yerdə işləsinlər, öz səhətlərinə görə. Bunları bu aşağıcı işlətdə işlətmək olmaz. Rədd cavabı alandan sonra Cənab Nazirə şəxsən özü, Cənab Nazirin adına bir əməkdaş kimi müraciət edibdir. Amma əfsuslar olsun ki, araşdırmanı aparan Nazirliyin Baş Daxili Tədqiqat İdarəsinin əməkdaşları Polkovnik Emin Məmmədov, Polkovnik Leytenant Tural Əliyev, Polkovnik Leytenant Elnur Orucov tərəfindən obyektiv araşdırma aparılmayıb, qəti surətdə araşdırma bir tərəfli aparıbdır. Mənim oğlumu dinləməyiblər, heç bir sübut dəlili ortaya çıxartmayıblar. Ancaq Yanğın Mühafizə hissəsinin rəisi Vüqar İsmailova tərəf saxlayıblar. Bir də özür istəyirəm. Deməli, sizin oğlunuz orada eyni binada Yanğın Mühafizə İdarəsindən oturur, onlarla görür ki, orada veteranlara, digər adamlara maşın yuzdurur. Bəli. Bunu iradını bildirir, deyirlər gedişlə məşğul, bu da o həmin o faktları çəkir və nazirə göndərir. Bəli, foto şəkillərlə bir yerdə cənab nazirin adına şəxsən öz adından məktub ünvanlayır. Sonra daxili təhqiqatda araşdırma başlayır. Daxili təhqiqat gəlir, bir neçə müddətdən sonra araşdırma aparır. Oğlunu məcbur edirlər Emin Məmmədov tərəfindən ki, sən barışmalısın, şikayət eləməməlisən. Oğlunu deyir ki, mən bundan barışa bilmərəm. Bu mənim şəxsi məsələm deyil. Bu bizim vətənimizin, dövlətimizin şərəf və ləyaqətindən söhbət gedir. Cəzasını verin. Bu mənim şəxsi məsələm deyil. Başlayırlar uje bunlar Vüqar İsmailova tərəf çəkməyə. Tərəf çəkməyin də səbəbi odur ki, Emin Məmmədov Vüqar İsmailovla sonra da məlum olur ki, tələbə yoldaşı olur və o da yanından nəzarətdə işləyib ora gəldiyi üçün onların arasında isti bir münasibət olur. Bu tərəf çəkməyin də məhzı budur. Bütün sübutlar, dəlillər heç biri nəzərə alınmır. Həmin özür istəyirəm, o foto şəkillər sizdə var da onlar. Bəli, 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 bəli. Yəni orada göstərir ki, ap-açıq göstərir ki, inzibati idarənin binasının qabağında ap-açıq göstərir. Bu şəkillərin hamısını oğlun cənab nazirin ünvanına göndərir. Əfsuslar olsun ki, bu şəkillərin heç bir ortalığa çıxmır. Bəs nə cavab gəlir ki? Cavab gəlir ki, təsdiqini tapmadı. Sizin şikayətiniz təsdiqini tapmadı. Necə, orada görünür o maşın kimi görür? Göstərə bilərəm. Bir dənəsini göstərə bilərəm. Baxın, həmin əməkdaşdır. Biz nümayiş etdirəcəyik onu göstərəcəyik.
Vüqar İsmailovun atasının maşının motorxanasını inzibati binanın həyətində yuduzdurur. Ona görə də mənim oğlum bir vətənpərvər oğlan kimi, öz nazirinə hörmət edən kimi, cənab nazirinə sədaqətindən irəli gələməsi üçün müraciətində də belə obyektiv yanaşıyam. Yaşan müəllim, deməli bax bu oldu, daxil təhqiqat edildi, təsdiqini tapmadı. Sonra nə oldu? Bax dərhal çıxartdılarsın oğlum. Xeyr, xeyr. Araşdırma uzun müddət getdi. Sonradan cavab gəldi ki, siz oğlum sonra araşdırmanın qeyri obyektiv aparması üçün 1-2 dəfə əlavə cənab nazirə müraciət edir. Sonra mən bir valideyn olaraq şəxsən cənab nazirin adına müraciət elədim. Yenə mənim müraciətim, mən əminəm ki, cənab nazirə çatmadı. Ölkə prezidentinə, cənab prezidentə müraciət eləmişəm. Bütün məktubların cavabı mənə gəldi ki, sizin şikayətiniz heç bir halda həllini tapmadı. Mən başa düşə bilmirəm. İnzibati binanın ərazisi sanki bir mövqeyə bənzəyir. Bütün şəxsi heyətdə işləyənlərin, yüksək rütbəli zabitlərin maşını orada, ayaq qoymağa yer yox. Pajarlı maşının hadisə çıxmağına yer yox. Buna nə subut lazımdır ki? Hansı subut lazımdır? Deməli, oğlunuzun bu 4 ay keçir də o prosesdən üstündən. Bəli. Bu 4 ay ərzində onun barəsində bir rəsmi olaraq tənbih, töhmət verildi mi? Heç bir tənbih, töhmət söhbəti olmayıbdır. Oğlunu dəvət ediblər Nazirliyin Baş Tədqiqat İdarəsinə. Orada oğluma təzyiqlər olubdur. Haqsız yerə aparıblar, gətiriblər, aparıblar, gətiriblər. Oğlumun tabelində olan 19 nəfər şəxsi heyəti başlayıblar oğlumun üstünə qaldırmağa. Onlar da heç cürə bundan razılaşmayıblar ki, bizim komandirimiz həqiqətən də bizlə normal şəkildə qanuna uyğun xidmət aparır. Bunlar da onu öz imzaları ilə ak şəklində üst bölmə rəisi və onun tabelində olan bu sənədləri də mən cənab nazirə göndərmişəm. İmzaları ilə, rütbələri ilə təsdiq ediblər ki, bizim şəxsiyyət olaraq öz komandirimizdən heç bir şikayətimiz yoxdur. Bunlardan da əllər üzülən Emin Məmmədov, onun tabelində olan Elnur Orucov və Tural Əliyev başlayıblar yanına mühafizə hissəsinin öz əməkdaşları tərəfindən güya ki, mənim oğlum və onun tabelində olan əməkdaşlar ora maşın salıblar. İmkan vermirlər ki, orada yanına maşın çıxsın. Bütün fotoşəkillər məndədir. Bütün bu maşınları indi nə dövrdür ki, hamısını çıxartsınlar. Əgər bir dənəsi mənim oğlum və onun qohumlarım adına belə bir maşın vardırsa, o cəza ilə biz razılaşırıq. Ha, onu əsas götürüb cəza. Onu əsas götürüb. Güya ki, maşını çıxartıb. Amma halbuki oğlan özü şikayət edib ki, bura maşını çıxartıb. Bəli, bəli. Şikayət, əks şikayətdə sönübdür. Başlayıblar oğlunu ərzəsini dala götürməmək üçün başlayıblar. Onunla bağlı, baxın, onunla bağlı töhmət verirlər, şiddətli töhmət. Güya ki, oğlum nahaqdan nazirliyə müraciət edibdir, nazirliyin əməkdaşlarının işgüzar fəaliyyətinə xələl gətiribdir, araşdırma müddətində buna vaxtını sərf edibdir, o yazdıqları qanunu oxuyanda o eyləncə olur. Halbuki burada heç bir qanunsuz əsaslı şikayət yoxdur. Hamısı faktlarlandır, hamısı faktlarlandır. Onunla bağlı şiddətli töhmət verilibdir, 6 gün ondan sonra da bir dənə də töhmət verilibdir. Elə bir qanun yoxdur ki, şiddətli töhmətdən sonra töhmət verirlər. Bununla da oğlum əsəbləşib, narahat olub. Nə qədər arasında məsələ? 6 gün arasından birinci sonra. Birinci şiddətli töhmət verilibdir, sonra da töhmət verilibdir. Ondan sonra da mənim oğlumu narahat olub, o qədər psixoloji üstünə baskı gediblər ki, yəni mən bunu faktlarla, sənədlə deyirəm, oğlum ücret xəstəxanalıq olubdur. Fakt ki, xəstəlik ağızlarında çıxartmışam, 3 ayın xəstəliyi idi, bu proses başlayan gündən müalicə alır, əsəbdən, nervozdan, haqsızlıq, bu dərəcədə haqsızlığı oğlum deyirdi ki, mən ömür boyu gözləmirdim ki, nazirliyin rütbəli şəxsləri cənab nazirə qarşı, dövlətimizə qarşı beləncə hərəkətlər edirlər, haqqı qoyub, nahaqdan başlayarlar, bu məsələləri ortalığa gətirərlər. Bu gündə, haradasa bu yaxın günlərdə də elə sifariş göndərdilər ki, 10 vaxtına az qalıb, 10 vaxtına az qalıb, işdən çıxacaqdır. Əmri gəlibdir ki, işdən azad olubdur. Heç bir əmrlə tanış eləmirlər mənim oğlumu. Nə əmri göstərmirlər. Qanun bunu deyir ki, əmrlə tanış olmalı ki, hansı əmr əsasən elə gəlib, təqdim edirlər ki, siz işdən azadsınız. Siz bu arada kiminsə qəbulunda olsunuz? Mən keçən ayın 20-si Fövqəladə Hallar Nazirliyinin. Mən özüm çox saylı müraciətlər eləmişəm. Çox saylı. Haradasa mən sizə deyim də 30-35 sayda cənab nazirə müraciət eləmişəm. Məktub və telegram şəkillərində.
Amma bunların heç birinin əsası olmayıbdır. Hamısı aşağıda Cənab Nazirə çatmayıbdır. Baxın, hamısı da xəbərnamə ilə bunlar mənim göndərdiyim məktublardır. Səsimə səs verən olmayıbdır. Məni Nazir müavininin köməkçisi telefonla mənim nömrəmə zəng eləyibdir. Nədir sizin şikayətiniz? Mən də bildirmişəm ki, axı mən öz şikayətimi məktubda geniş şəkildə tam izahını bildirmişəm. Ha, yaxşı baxılar. Dəfələrlə aylarla mən gözləmişəm ki, şikayətimə baxılması üçün mənə yazı yaşıba xəbər məlumat verilsin. Heç bir nəticəsi olmuyor. Son dəfə kimin qarşısında olubsunuz? 6-cı ayın 20-sində mən telegrama vurdum. Öyrəndim ki, Sahib Rızaevin, Daxili Tədqiqat Baş İdarəsinin rəisi. Nə dedi o sizə? Cənab Polkovnik Sahib Rızaevin şəxsən qəbulunda oldum. Sahib Rızaev mənə bildirdi ki, siz inanın ki, bu obyektiv araşdırılacaq. Burada nazirlikdə hər şey qanun qayda inandır. Elə məni razı yola saldı ki, mən dedim ki, və salamda da, obyektiv bunu araşdıracaqlar, bu məsələdə öz halını tapacaq. Əfsuslar olsun ki... 10-15 gün sonra uşağı saldı. Bəli, o da 15 gündə nəyə görə ara veribdir? Mənim oğlum xəstəliklə bağlı bültendə idi, 21 gün bültendə olduğu üçün. Stasionar müalicədə olduğu üçün, yəqin gözləyiblər ki, müalicəsi tutarsın. Yəqin ki, bu elə 6-cı gündən sonra bu çıxmaymış. O ara ona görə yaranıbdır. Yoxsa burada başqa məqsəd yoxdur. Aynen. İndi mən buradan Sahib Rızaevə müraciət edirəm. Cənab Polkovnik, siz mənə qəbulunuzda olanda dediniz ki, Fövqəladə Hallar Nazirliyi və mənim tabelimdə olan əməkdaşlar obyektiv araşdırma aparır. Mən sizə bir dənə oğlumla bərabər bir qeyri-qanunlu obyektiv araşdırmanı nəticəsini mən sizə deyim. Bu yaxın günlərdə, 15 gün bundan qabaq, Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin bir giziri vardı. Nərmanov postunda işləyir. Loğman, adı budur. Baş leytenant Vahab tərəfindən bütün şəxsi heyətin, yanından mühafizə hissəsinin, bütün şəxsi heyətin qabağında şillə ilə vurub, yıxıb yerə uzadıbdır. Təcili yardım gəlib. Təcili yardımın sənəti də var, o sənətin kopyaları da var. Arteriyal təzyiqi qalxıbdır, aldığı həyəcandan, stresdən. Bu araşdırmanı sizin əməkdaşlar örtbasdır edir, özləri araşdırmır. Göndərirlər ki, xidmət araşdırsın. Xidmət yüngül töhmət verir. Xidmət zərər çəkəni dilə tuturlar. Ona müəyyən vədlər edirlər ki, şikayət eləməcəyinə, şikayətini dala götürcəyinə hər şeydə sənə üçün yaxşı olacaq. Başqa bir əməkdar isə onun aidə olunan əməkdaş tərəfindən onun kartına pul vurulur ki, sus ki, halbuki onun şəxsiyyət vəsiqəsini, bankomatını, vəsiqəsini əmən əməkdaşlar qurub, uğratmışdı. Bu obyektivlikdən danışırsınızsa, mən sizə inanıram. Bu qeyri-obyektivlik haradadır? Bu tək mənim oğlum deyil. Yəni, Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin, TB xilas etmə idarəsi bu gündədir. Bu gündədir. Heç bir obyektiv araşdırmadan söhbət gedə bilməz. Mən bunu şahid olmuşam. Nə addımlar atmaq istəyirsiniz? Məhkəməyə müraciət edirsiniz? Mən birinci növbədə bunu istimailəşdirirəm ki, Cənab Nazir mənim səsimə səs versin. Mən heç cürə telegram və məktub şəklində Cənab Nazirə səsimi çatdıra bilmirəm. Mən əminəm ki, Cənab Nazir bunu bilsə, obyektiv şəkildə araşdırılacaqdır. Əgər mənim oğlumun günahı vardırsa, çıxmasına mən razıyam. Nəyə görə mənim oğlum 10 il xidmət edib, bir dənə töhmət olmayıbdır? Bu şikayətdən sonra mənim oğlum töhmət alıbdır. Hansı səbəbə görə? Hansı səbəbə görə? Mənim oğlum xilas edicidir. Canı ilə, qanı ilə ən ağır xidmətdə xidmət edən adamdır. Mənim oğlum kabinet işçisi deyil. Hansı səbəbə görə? Bir xilas edici yetişdirmək üçün Məhəmməd Əlməlim. 6 ilə, 7 ilə vaxt lazımdır ki, o xilas edici orada mükəmməl, öz peşəsinin mükəmməl işçisi olsun. Nəyə görə bu beləncə professional işçiləri, təcrübəli işçiləri ləkəli badına çıxadırlar? Hansı əsasa görə? Deməli, istimailəşdirirsiniz, sonra sizin hüququzu, sonra da... Məhkəməyə müraciət edəcəm, çünki mənim əlimdə fakti sübutlarım vardı, bütün dəlil sübutlar vardı. Prezident aparatına müraciət edəcəyəm, qəbula düşəcəyəm, cənab prezidentə də müraciət edəcəyəm. Yəni, bu nahaqdır. Nahaq bir işdir. Tam bu məsələ öz hüquqi həllini tapınca bütün konstitusiya iqlarından istifadə edəcəyəm, aidiyyat orqanlara müraciət edəcəyəm. Yəni, bu o demək deyil ki, Emin Məmmədov, Elnur Orucov, Tural Əliyev gedib nənsə müqabilində mənim uşağımı şərriyib, böhtən atıb işdən azad eləmək. Bunu Allah da qəbul edəməz. Təşəkkür edirik. Dəyərli izləyicilər, kifayət qədər şikayətçi tərəfindən ciddi faktlar səsləndirildi, foto şəkillər var. Biz ümid varıq ki,
Fövqəladə Hallar Nazirinin rəhbəri cənab Kəmaləddin Heydərov bu məsələni şəxsi nəzarətinə götürüb bir daha obyektiv araşdırılmasına göstəriş verəcək. Eyni zamanda burada adları səslənilən istənilən şəxsdən bağlı onların da cavab haqqını tanıyırıq. Yəni adları çəkildiyi üçün müraciət edib cavab haqlarını təqdim edə bilərlər. Təşəkkür edirik, minnətdarım müsahibə üzrə. Sağ olun, mən də minnətdarım, çox sağ olun.